Bura Azərbaycandır. Bu isə Azərbaycanın qabaqda gedən banklarından biridir. Bank of Azərbaycan. Bizim bank o qədər uğurludur ki, qalan banklar bizim paxıllığımızı çəkir. Ona görə ki, yalnız bizim bankda hər səhər saat 9-dan etibarən işdə heç kim olmur. Bankın əməkdaşları o dərəcədə vicdanlıdırlar ki, işə vaxtında yalnız maaş günü gəlirlər. Yalnız bizim işçilər istirahət günlərində işləyib, iş günlərində isə dincəlirlər. Одеяло и подушки ждут ребят. Ancaq bizim bankda işçilər ikinci mərtəbədən birinci mərtəbəyə liftlə düşürlər. Və məhz ona görə qalan əməkdaşlar saatlarla lifti gözləyirlər. Bizim bank çox panyatqalıdır. Hər bir müştəriyə xüsusi yanaşırlar. Müqavilələr sən öl əsasında bağlanır. Və bundan sonra qayğıkeş işçilər müştəriləri öpüb, qucaqlayıb yola salırlar. Yalnız bizim bankda işçilər 500 manat qazanmaqla 50 minli maşın sürürlər. Yalnız bizim gözəl xanımlar işdən getməzdən 2 saat qabaq pomada çəkməyə başlayırlar. Oğlanlar isə həmin vaxtı dər çəkib, bütün günü kurilkada siqaret çəkirlər. Bizim bank böyük bir ailə kimidir və ona görə hörmətli operatorlar telefonda öz ailə problemlərini həll edirlər. Bütün banklardan və iş idarələrindən fərqli olaraq, bizdə nahar vaxtı saat 1-də başlayıb, saat 4-də qutarır. Yalnız bizim bankın buqalteriyası hesabları ən son avadanlıqla həyata keçirir. Günün axırında isə 6-ya düz 15 dəqiqə qalmış, hamı evə getməyə hazırlaşır. Və nəhayət ki, yalnız və yalnız bizim bankın işçiləri belə zarafatçıl ola bilərlər. Əlbəttə ki, onlar işə vaxtında gəlirlər. Təbii ki, liftdən boş-boşuna istifadə eləmirlər. Aydın məsələdir ki, müqavilələri ciddi nəzarətdən keçirib bağlayırlar. Şübhəsiz ki, bizim bank Azərbaycanın iqtisadiyyatının əvəz edilməz hissəsidir. Çünki bizim bank Bank of Azərbaycandır. Bizdə hamı can deyib, can eşidir. Ay can, ay can, Bank of Azərbaycan.